Deməli, bir daha biz Kürdəxana ayında Hacı Elşana təşəkkür edirik. Bütün məclis iştirakçılarına da minnətdarıq ki, bu məclisi layiqincə yola verdilər. Allah Züleyxa xanımın ruhunu sadələsin. Allah sizdən razı olsun, Hacı. Sizdən hamısı qonşularından, Rahim kişidən, Rahimin övladlarından, etibardan, Gülnar xanımdan, Hacı xanımdan. Məclisi aparan digər iki xanımdan da adlarını bilməsək də üzrlü saysınlar. Xanımlar, onlardan da Allah razı olsun. Başda yenə də deyirəm, biz gedirik. Qalan siz qalırsınız Kürdəxana Əli kənddə. Bizi hərdən bir, mən ümidvaram ki, qan ziyarət edir, biz də gələcəksək. Amma yəni sağlığında, bax bu evə gəlib, gedər, bütün problemlərini texniki əl edən var, etibar. Bəli. Salyanda bir yerdə Züleyxa Rəhim Minə qanımın kollektivdə olmuşsun da bir yerdə. Bəli, rayonda olmuş oldum. Həsən Bakının qaraqçı və sərəsində sağlıcı Züleyxa xanımla dəfələrlə biz tədbirlərdə olmuşuq. Bu burada sonra ömrünün axırına qədər bu insan çalışıb da. Musiqi sayəsində. Yəni bir fədaidir. Fədaidir. Belə ömrünün axırına bir qalmış da yenə zəng vurub ki, bəlkə oralıqda bir yerdə soyulan bizi də dəvət edir. Züleyxa xanım, bizim yaşla əlaqədar dəvət edə bilirlər. Amma biz ilə tədbirlərə, ora, bura, çox gözəl xəsiyyətli bir insan olub. Və ilk növbədə Allah Züleyxa xanımı rəhmət etsin, Allah onu da rəhmət etsin. Allah onun əvələrinə can sağlığı versin. Və Züleyxa xanım barəsində qısa da olsa bir məlumat vermək istəyir. Və Züleyxa xanımla 2015-ci il sentyabrın 5-i ilk tanışımız olur. Allah onu rəhmət etsin. Allah onun nəvələrini sağlasın. Mən də nəvəsi Ertaz qardaşımıza gəlinlə, çünki eləyən var sağlığında da, öləndə də daim onun yanında oldular. Allah hamımıza razı olsun. Böyüklərimizdən də, kiçiklərimizdən də hamısına Allah razı olsun. Çox sağ olun. Gələn ayaqlarımız var olsun. Çox sağ olun. Sizə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun sizə. Buyurun. Gəlin gəlin. Salam canım, salam. Sizin böyük əziyyət çəkdik. Astara, Lənkəran, Deyri, Masal, hamısı buradan gəliblər. Hocam, təşəkkür edirəm ki, səbəbkar vardır, əməni çox dəyməli. Təşəkkür edirəm ki, o da rəhmət tutur. Çünki, əsəy, ingilis, sonu, əmə yox, istirət qazımını, yox, qeymol. Həm yandı bu, bindimini, həmən yox qazımını. Xudu inşallah, sana qumaq. Ləsən, on qada təşkilatı qada Oqtay müəllimi və yola zəhmət içirsə Oqtay müəllim, təşəkkür qardan başma cəmi toluşun nomiko, Şaman ağaçdan hamış hələrdik oxuna səxanı Qovurxan zəhmət. Ləsən, bana, əsas zəhmət Züleyxa xanımı kaşır. Amma mənə zəhməti, əsi zəhməti əvəzi bu cəhd qardım. Xadavandı Allahım, əsi ruhu şubuqa, kəmək qarz, işte Adətən Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi və kon mahul şiş, həmrə mahul da qışdə mahuli kinə toyqə axtar bu qəşdi. Həmən bə quruşan, həmən mənə ki, ocaq ədənləşdi bu, həçün mərasim də bunu iştirak qardı, xədu əçi ədən yox qədən, xədu əçi ruhi şolun. İnşallah ki, o yomətəsindən həmə işlə zəhməti halul qardan, xədu ədən gələb, babın şoyarı yox. Vəsəm. Züleyxa xanımın rəhməti və inşallah bu avladın bütün salması və inşallah. Ertac, nənə qədər çox xudum onun hesə, çiş xudu bana. Nənə Allah rəhmət edəsin. Həqiqətən dıl idi nənə. Dıl mı? Ah, xudu. İhama xan, zəhmət bu ayı bonuşdu, ayı qatılacaq. Duşuz konkordan o kədər. Əhsən, əsma toluşu ki, qümrədə minənana qümrədə. Zülün nənə, çey nənə qümrədə. Çey nənə qümrədə. Sırf o toluşu qətnəcəli, qədə cozovana qətnəcəli, rus deyil? Az toluşu zında bir. Hazır toluşu bəzə, sırf o cozovun zümrədə. Nə, Azərbaycan zımrədə. Vəsəm, təşəkkür qədər. İrhanə xanım, Züleyxa xanımı vəyib, törtəkinəyi, amma az toluşu bir çox zında. Bu kucak yine, tarifin bu kucak yine. Ama toğuşu ve sarısında. İlhan Hanım, ne zaman teşekkür kardan başma.
صحبتی حلول بکن حلول کردم شما صنعتگوی اما شما هستی بله شما پدر میکی با توشی ایده کامان زلیخا حق خانمی اقدر اشتا خودمونون گرد بزنم هم دکسی وای با منی چیش بو بکن شما زن داریم منی چیش چکنه وای چرا اینسون با چرا حسی با حسی چرا حسی با چرا حسی با ویسیولی ویسیولی یارسونوز چه داشم یارس تا امن هکم مدکه اکن ایلغان بخانم یا ها دقیقی که گلنیم چو یخشی گلنیدی اشی چی بو پروگرامده چی در ایلغامی ایلغامی پروگرامده ایلغام میرزایی اعتراف بنا مردی بیسن حاضر bir bak insan el böyle yaşır gedir bir de bak mert dünya bir mert dünya mert mert mertane yaşadı mert teşekkür ederim hanım ne zamanlarım dostum Seyran Bolu, sıfta ama Ömerli de Süleyha Han bindimin kardeşi Seyran Bolu, Seyran Bolu bu, Cavid bu, İva da bimon. Seyran Bolu, Süleyha Han ne kadar idi kanabı vatan, şu başta kurtulmanı, tam şakanla Pevlo bakan. Kıdır Rahman, Hürriyet Necan Bey, Aşık Han'da Mahinyon da, bütün meclisin bir belki şey, buluşmadık, buluşuyor anda şey. Bəli, bəli. Ama şimdi yukarıdaki, ama hakikaten buluşuyor. Hürriyetinə zənənmə. Böyük rəhmət bu qaynıq. Amin. Və bey başama zənənin ümumi. Bəli. Sağ ol. Cavid, amma kənən zülüxə xanımda minnəmini qalatın, bəmən aşba, sıfda jüku, bey başa oxuna bildim. Rəhmət Tam deyər, bir yola xatunun nesli, bəmən təkəmətən ki, zəhmət deyər, qaq bəcana. Bey səqvanan bəmən yansıqandığını, müş çay çılım arrası, Kıdı ay rəhmət bəqdə, əhsuluşu yola sənət qobə, yola bıl-bıl təkin sənət qobə. Çay mahniyon hələ də çəmə uşada manda və çay panda mahniyon həmə bəjiyə çay ruhu ibrada icro. Kıdı ay yiyən yiyənən rəhmət bəqdə. Və sağ ol, təşəkkür qədər, sağ ol. Dedim azam, başmaq təşəkkür. Siz qonşusuzdur, fikirdiniz? Qayətəsizsiniz, bəllə. Danışmak istediğiniz var mı? Şerefli Hanım var, kendi rahmet olsun. Şerefli ömür yaşadı. Bəli, bəli. İnsan evveli varsın olur. Bəli, bəli. Layıkın sona yetişti, məqamına yetişti. Allah rahmet eylesin. Allah bu cemaatten de razı olsun ki, onun bu meclisini şerefle yola verdiler. Allah her birine sen sağlığı versin. Allah hemşire hayır işlerle görüşürsün. Var olun, sağ olun. Çok sağ olun. Teşekkür ederim. Ben de konuşuyorum. Allah hizmet eylesin. Bir de kalanı konuştum. Konuşlar değil, her gün gelip bizi aktarırdı. Şey gelip giden adam olur. Evet, evet. Onun hatim ayrı güzel bir adam. O da sizden çok razıyım. Salvatdin, Salvatdin. Ona göre de dedi ki, beni Kürdakhan'da der. Allah kendi kendine razı olsun. Allah kendine. Çok sağ olun. Kardeş siz de konuşusunuz. Ha dostusun. Allah mahrum olsun, rahmet eylesin. Çok sağ olun, teşekkür ederim. Sonra Gülnar Hanım onun en yakın konuşusudur. Hemşe onun yanında olur, en çetin günlerinde ona dayak olur ve onun güzel balası. Rahmet eylesin. Buyurun onun hakkında. Sizden de razı olsun. Çok yakışın sen de. Allah rahmet eylesin. Çok sağ olun Gülnar Hanım. Allah sizə can sağlığı verir. Mən balam, Zülüxan ənə haqqında nəsə xatirələrin olmamış olmaz. Demək istədiklərin var? Çox istəyirdi səni o. Və sən də onu çox istəyirdin, bilirdin. Biz də onu görürük. Gözəl xüsusiyyətlərdən biri bilirsin idi. Allah onu rəhmət edəcək. Heç vaxtı qeybəti sevməz. Məsəl üçün, 3-4 qadın da riyaz edib bir yerdə qeybət eləyərdi. Məsələn, oradan aralaşıb gedərdi ki, bəs sizə də qeybət lazım deyil. Allah onu rəhmət edəsin, Allah onu ruhu şad edəsin. Çox sağ ol, etmər qardaşım. Necə, sizə təşəkkür edirəm, gələnlərə təşəkkür edirəm. Hamısı əziyyət çəkib, gəlinlə də, nəvəsinə də. Bəli, hamısını, Allah qəriblikdə olan nəvələrini də Allah qorusun. Allah sizin də bəxtinizi gözəl edir. Çox sağ ol, etmər qardaşım. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Bir daha sağ olun, Allah rəhmət edəsin.